Bugünkü zamanda dünya standartlarına uyğun olaraq bir neçə metodikalar var və bizim mərkəzdə bütün bu metodikalar işlənir. Amma bizə öncədən metodika yox, bizə ən vacib xəstə özüdür. Xəstənin şikayətləri, xəstənin anatomiyası və ən vacib olan bir müayinə ultrasəs dupleks müayinəsi. Bax, bu müayinədən sonra biz artıq xəstələrə deyə bilərik ki, hansı metodikaları işlədəcəyik. Bəzi vaxtlar heç biz xəstəni birinci növbədə başqa həkimlərdən də konsultasiya keçməsinə məsləhət görürük. İkinci məsələ odur ki, bilin, əgər sizə hansısa bir metodika tövsiyə olunubsa, çalışın, öyrənin ki, bu metodika da dünya standartlarında işlənsin. Bu tək həkimin öz təcrübəsi olmasın, artıq təcrübədən keçmiş bir üsul olsun.